Məsələn mən bir də hədis yadıma düşdü. Bir nəfər peyğəmbərə deyir ki, yaresullah sənlə otururuq, günah eləmək istəmirik. Səndən ayrılıq bəzi günahlar eləyirik. Qorxuruq halımızla ki, bu niyə belədir? Sənlə oturanda belədir, amma səndən ayrlanda belə. Peyğəmbər başqa söz deyir, deyir biz o qədər mənə faclığımız var ki, təxminən belə söz deyir. Siz bizlə oturanda istər istəməz günahdan qaçırsınız. Ruh belədir, ruh güclənir, nəinki özəyitmir, həm də dəf edir, dəf edir. Ruhun belə bir funksiyası var. Adam var, baxın Bir dənə səs deyim. Eee adam var, günah etməz. Bu bir. Adam var, normalda günah eləmir. Amma bir nəfər onu günahə dəvət eləsə, günahı eləyir. Deməli özü günahdan qaçır. Günah amma ona üstsəndə ruhu zəyifdir. Günahdan qaça bilmir. Özü eləməz, amma günah ona üstsə tsa eləyir. Məsələn, üzr istəyirəm. Bəziləri məsələn cavanlar, məsələn, günah eləməz bir xanımla. Amma Bir xanımdan günah dəvəti gəlsə, üzr istəyirəm bu ifadəyə görə. Görsən, ruhu imanı zəyifdir deyənə, artıq o imtahandan çıxa bilmədi. Deməli, normalda günaha tərəf getmir. Amma günah ona tərəf gələndə zəyifdir. Günahı eləyir. Takva azdı, siper yoxdur. Bəli, siper yoxdur, günah onu gəlir, yaxalayıır. Onu Quranda iki cür ayə var. Bir ayə budur. Allah Taala Quran-ı Kərimdə bəzi inancılardan danışanda buyurur: kum anilaghvi mu'ridun menin bazı bəndələrim var qaçıllar günahdan uzaqdılar bu bir ayə ikinci ayin rijalun latulihim ticaretun wala beyun zikrullah menin bazı bəndələrim var günah olara tərəf gələ bilmir bey alqı satq onları zikirdən ayırı sala bilmir bir var mən günahdan qaça bilək günah məndən qaçır fikir verirsiniz. Bəzi insandan yanında oturub desən ki, otursam günah eləyə bilməyəcəm. O ruhunun gücüdür. Əhlibeytdə belə bir güc var. Onlarla biraz oturduğun, həm söhbət olduğun, üns olduğun günah səndən qaçır. Nəinki sənə gəlir, qaçır.